bir yay gecəsi çöldə gəzib ulduzlu səmaya baxdığın zaman nə hiss edirsən? Sonsuzluq, məkan, boşluq. Özünü kiçik və mənasız hiss etmək, milyardlarla ulduzdan birinin cazibə qüvvəsi ilə tutmaq asandır. Ancaq bilirsən ki, onların hamısı sənin üçündür. Sən onları yaradanın gözündə sonsuz vacibsən. O, sənin haqqında hər şeyi bilir, səni sevir və səni sevindirməyin yollarını axtarır. Bu, səni yaradandır. Bu, İsa Məsihdir. Sən toz, tullantı və də təsadüf deyilsən. Sən bir məqsədlə yaradılmışsan və sevimlisən. Tanrı səni o qədər çox sevdi ki, oğlu İsa Məsihi sevgisini göstərmək üçün dünyaya göndərdi. Yalnız ona tərəf dön.